Bak, dünən müşahidə elədim, qəbulumda olan bir xəstə, pasiyent 21 yaşında gənc oğlan cinsi zəiflikdən əziyyət çəkdi və bu yaxınlarda toy olacaq. Biz artıq onun müalicəsi ilə məşğuluq. Müşahidələrimi desəm sizə, araşdırmaları qoyub bir qırağa, sadəcə xəstə baxdığım və mənə müraciətlərin sayını əsasən sizə desəm, 10 xəstədə minimum 3-ündə cinsi zəiflik var. Cinsi zəifliyi aşkar eləmək çox çətin bir prosesdir. Çünki niyə? Bizim mentalitet icazə vermir, xəstələr həkimlərdən utanır, cinsi zəifliyim var, erkən boşalmam var, bu xəstəlikləri həkimlərə demək istəmirlər. Ha, bizdə fərqli olaraq, bu xəstəxanada fərqli olaraq tam gizlilik qorunur. Buna əsasən müraciətlər biraz daha digər xəstəxanalara görə burada cinsi zəiflik xəstəsi ilə bağlı müraciətlər biraz daha çoxdur. 10 xəstədən 3-ü müraciətdə cinsi zəifliklə isə bu yüksək bir rəqəmdir. Artıq bunu patologiyaları var, səbəbləri var. Məsələn, cinsi zəifliyə səbəb ola biləcək səbəblər. Əvvəllər cinsi zəiflik 40-50 yaşlarından sonra müşahidə olunurdusa, artıq 20 yaşında, 18 yaşında, 22 yaşında bu cinsi zəifliyə müşahidə olunur. Bir neçə səbəbi ola bilər, psixoloji səbəblər olar, depresiyalar olar. Əsasən hormonal balans pozulur. Yəni, kişi və qadınlarda testosteron, progesteron var. Bu hər kəsdə vardır. Testosteron səviyyəsinin aşağı düşməsi tam bir nömrəli cinsi zəifliyin səbəbidir. Bundan sonra şəkər xəstələrində ola bilər, bu yaşlı nəslə aiddir, təzyiqə endirən dərmanlar qəbul edə bilərlər. Prostatit xəstələrində cinsi zəiflik müşahidə oluna bilər, çanaq xəstələrində, kiçik çanaq orqanlarının xəstəliklərində, orxiddə, xəyanın problemlərində, sistitdə, prostatitdə dediyim kimi bu kimi xəstəliklərin fəsadı cinsi zəiflik ola bilər. Əlbəttə ki, bu müalicə oluna bilən bir patologiyadır. Bu bizim avantajımızdır. Amma dezavantaj ondan ibarətdir ki, artıq yüksək bir faiz gənclərdə cinsi zəiflik və erkən boşalma başlamışdır. Mən bir uroloq olaraq gənclərimizə üzümüzü tutaraq demək istəyirəm ki, bu utanılacaq bir xəstəlikdir. Orqanizmə bağlı bir patologiyadır. Bunun müalicəsi vardır. Evlənmədən öncə yoxlanmaq şərtdir. Və yaxud da özünü ahəngdar cinsi həyatı yoxdursa, bu şəxslərdə mütləq cinsi zəiflik və erkən boşalma yaranır. Vaxtında müalicə eləmək lazımdır ki, bu xəstələr artıq onun ən ağırlaşmış forması cinsi zəiflik, bu ağırlaşmış formasında protez əməliyyatına qədər gedə bilir. Amma vaxtında müraciət eləsələr gənclərimiz, artıq onun ağır bir əməliyyata ehtiyac olmayacaq. Və vurğulamaq istəyirəm ki, burada gənclər utanmasınlar, vaxtında müraciət eləsinlər və gizlilik qorunmaq şərti ilə müayinələrimizi həyata keçiririk.